Tez elə görək də. Bir saat səni gözləyirəm. Tez elə görək klip mənə gözləyir orada. Klip başı sən gözləyənə qədər. Bir saat sənə klip sata bilməmişəm ha. Hələ birinci klienti götürməmişəm mən. Deməli dostlar, yarım saat gedirik, hələ bir dənə klienti tapa bilməmişəm mən. 1-2 manat pul qazanacağam ya qazanmayacağam. Biraz arxaya verək otursun, yoxsa belə oturan deyil. Oturdun, Murat. 1-2 manat çörək puluna tutmuşum, 1 saatdir hələ mən bir dənə klienti apara bilməmişəm. Bunun arasından keçə bilərəm. Geçək. Qırmızı da vizit deyilə bax. Ani frilələnmə. Ay, bu başı xarab deyə. Sən işin gücün yoxdur, Murat. Əlində qoyub yanında Spartan isim geyinib.